artıq mavi ölüm isə can almağa davam edir. Günbəgün dəm qazından boğularaq ölənlərin sayı artır. Mütəxəssislər dəm qazının əsasən düzgün quraşdırılmayan qaz sobalarının yarandığını bildirir. İnsan onun iyini hiss etmir və qaz tədricən insanı boğmağa başlayır. Mövzunu Müsailə Xanməmməd qızı davam etdirəcək. Dəm qazı daha 4 nəfərin həyatına son qoyub. Daxili İşlər Nazirliyinin məlumatına görə, Binəqədir rayonunda yaşayan Həbib Rüstəmov, Suraxanı sakini Əmircan qəsəbəsində yaşayan Əhmədli Məmmədov və Sumqayıt şəhər Xəzər bağlar sahəsində məskunlaşmış Rəfiqə Əliyeva mənzillərində dəm qazından zəhərlənərək ölüblər. Nəsim rayonunda isə səssiz ölümün qurbanı 19 yaşlı tələbə qız olub. Hadisə rayonun Seyidzadə küçəsi 35 mənzil 5 ünvanında baş verib. Bakı şəhər sakini İbadova Nümanə İlqar qızı yaşadığı evdə dəm qazından boğularaq dünyasını dəyişib. Nümanə İbadovanın Azərbaycan Kooperasiya Universitetinin tələbəsi olduğu bildirilir. Dəm qazından zəhərlənmə halları isə daha çox vanna otaqlarında baş verir. Hava çatışmamasında yanma prosesi pozulur. Tüstü dərəcəsində işləməyəndə dəm qazı bayra çıxma əvəzinə doğru vanna otağına, orada kim çimirsə və paltar yiyorsa, camaşır işlənmək sözü, onlar zəhərləri öldürür. Əgər bir həcmə 0.1% dəm qazı yığılarsa, artıq ölüm üçün hazırdır. 7 dəqiqəyə insan həyatına son qoyur. Dəm qazından zəhərlənmə və ölüm hallarının qarşısını almaq üçün mütəxəssislər bir sıra qaydalara əməl etməyi tövsiyə edir. Vanna otağının aşağı hissəsində xüsusi dəliklər açılmalıdır. Havanın daxil olması üçün qapının aşağı hissəsində o təmiz hava. Həm sorma prosesinin düzgün getməsi üçün tüstü bacasında, həm sakinin təmiz hava ilə təmin olunması üçün, eyni zamanda yanma prosesində prosesinin lazım olan hava ilə, yəni oksigenlə təchiz olunması üçün çox vacibdir. Əgər zəhərlənmə baş veribsə, düzgün ilkin tibbi yardım həmin şəxsin həyatını xilas edə bilər. Zəhərlənmiş adam qapalı şəraitdən çıxarılmalı, oksigen qəbulu təmin edilməlidir. İsti içki verilməli, huşunu itiribsə naşatı spirti ilə edilməlidir. Zəhərlənmiş adama yardım üçün dərhal təcili yardım çağırılmalıdır. Dəm qazından zəhərlənmiş insan ilkin tibbi yardımdan sonra ən azı 24 saat həkim nəzarətində qalmalıdır.